Salam hörmətli tamaşaçılar, xoş gördük sizi. İki verilişin arasında 5 dəqiqədə mənə diqqət yetirsəz, təzə kitablarla tanış ola biləcəksiniz. Azərbaycan oxucuları kitab sevərdi. Dünya ədəbiyyatı ilə tanışlıqları güclüdür. Bizim xalqımızın sevimli yazıçılarından biri də dünya şöhrətli Rus yazıcısı Fyodor Dostoyevskidir. Dostoyevskinin əsərləri dönə-dönə teatrlarda tamaşaya qoyulur, dönə-dönə filmlər çəkilir, onun romanları əsasında, povestləri, hətta hekayələri əsasında. Azərbaycan tərcüməçiləri də bu qüdrətli sənətkarın yaradıcılığına biganə qalmayıblar. Bilirsiniz ki, dünyada insan xarakteri yaratmaq, insan psixologiyasını fəlsəfi kontekstdə təsvir eləmək baxımından Dostoyevski ən yüksək səviyyədə duran sənətkarlardan biridir. Elə problemlərə toxunur ki, mənim fikrimcə yox, həm də bütün tənqidçilərin, söz sahiblərinin dediklərinə görə Dostoyevskinin qaldırdığı problemlər, insanların mənəvi əxlaqi dəyərlərinə verdiyi önəmli qiymət Azərbaycan oxucusu üçün də maraqlıdır. Bu baxımdan mənə elə gəlir ki, Dostoyevskinin təzə bir neçə ciltli əsərində Karamazov qardaşlarını da oxumalar, Cinayət və Cəzanı da, Bəyaz Gecələri də, Alçaldılmış və Təhqir Edilmişləri də, hətta əvvəllər idiot kimi tərcümə olunub, ancaq bəzi tərcümələrdə əbləh kimi də verilir. Bu romanlar dünya roman, dünya nəsrinin İncilərindən sayılır. Mənə elə gəlir ki, sizin kitabxananızda bu romanların təzə nəşrlərini bir yerdə görmək və bir yığcam bir neçə cilddə onların hamısını evdə qorumaq, vaxtaşırı onları nəzərdən keçirmək, oxumaq çox maraqlı olar. Həm yaşlı nəsil üçün, həm də gənclər üçün. Düzdür, yaşlı nəsil deyə bilər ki, vaxtı ilə bu əsərləri bəzilərini oxumuşu, çox gözəl. Ancaq indiki nəşir daha nəfisdir, daha gözəldir, daha təravətlidir, yeni redaktada təqdim olunur. Buna görə də mənim fikrimcə, hətta oxuyanlar belə bir daha bu əsərlərə müraciət eləsələr, uduzmazlar, udarlar. Əminəm ki, gənclərimiz də böyük sevinclə bu kitablara yiyələnəcəklər, ya kitabxanadan alıb oxuyacaqlar, ya özləri alıb öz kitabxanalarını zənginləşdirəcəklər. Mən buna əminəm və bu inamla, bu əminliklə də keçirəm sinonim sözlərə. Azərbaycanda, məsələ, qorxaq adama deyirlər ki, ağzı əyri, bunun incik, küskün, narazı sinonimləri də var. Ağzı yava, söyüşkən, ağzı boş, ağzı pərtof, danışdığı sözü bilməyən adamların deyilən sözdür ki, sinonimləri də sadaladım sizə. Ağrı bizdə iki mənadadır. Məsələ, ağrı, sancı, sızı, əzab, acı. İkinci mənası da odur ki, ağrı, yəni kədər, qəm, qüssə, dərd, ələm. Təbii ki, mən bizim oxuculardan arzu eləyərdim ki, heç birinə bu kədər, bu qəm, bu qüssə, bu dərd, bu ələm, bu ağrı qismət olmasın. Ancaq sevinç, səadət və xoşbəxtlik nəsib olsun. Bu xoş arzularla da sizdən ayrılıram. Sağ olun.